Bugün Azərbaycanın milli qəhrəmanı, telereportör Çingiz Mustafayevin doğum günüdür. Çingiz Mustafayevin anadan olmasından 63 il ötür. Azərbaycan tamaşaçıları məhz hazırda olduğumuz yeri yaxşı xatırlayırlar. Laçın şəhəri işğal olunan zaman 1992 ilin mayın 16-sında Çingiz Mustafayev burada var gəl edirdi. Məğlubiyyətin səbəbkarlarına əsəbləşirdi, qışqırırdı, hətta təhqir edirdi. Azərbaycan ordusu Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Çingiz Mustafayevin və bütün şəhidlərimizin qisasını döyüş meydanında aldı. Gördüyünüz kimi, Laçın şəhəri yenidən qurulur, bərpa edilir və günü gündən şişəklənir. 1992-ci ildə Laçınlılar Azərbaycan ordusu Laçını tərk edirdisə, bugün Qarabağın erməni sakinləri Laçın sərhəd buraxılış məntəqəsi vasitəsilə Azərbaycan ərazilərini tərk edirlər. Fikrimcə, Çingiz Mustafayevin ruhu üçün bu kadrlardan gözəl hədiyə ola bilməz. Necə deyərlər, şəhidlər ölməz. Oyan gəl Çingiz, şanlı tarixi çək. Biz qayıtdıq, Laçın qayıtdı.